Ümumdünya Sağlamlıq Günündə Avropa İttifaqı və Ümumdünya Səhiyyə Təşkilatı yerli səhiyyə qurumlarına 600-dən artıq avadanlıq təhvil verdi. Peyvəndlərin saxlanması üçün gətirilən avadanlıqların böyük qismini soyuq zəncir sisteminin gücləndirilməsi məqsədilə soyuducular təşkil edir. Bütün soyuducuların enerji stabilizatoru və 30 günlük temperatur monitoringini təmin edən cihazı mövcuddur. Səhiyyə Nazirliyinin gigiyena və epidemiologiya mərkəzlərinə hər biri 145 litr peyvənd tutumuna malik 100 peyvənd soyuducusu, təbibə isə 98 litr peyvənd tutumuna malik 200 peyvənd soyuducusu təqdim olundu. Kifayət qədər soyuducular var, soyuq zənciri çoxdan da qurulubdur. Amma dəstək olaraq və əlavə şəbəkəni genişləndirmək üçün ehtiyac olan avadanlığın bizə verilməsi həmişə zəruridir. Peyvəndlənmə prosesində iştirak edən qurumlar arasında paylanılmaqla peyvəndlənmə prosesinin icra edilməsi və onun qeydiyyatını xeyli asanlaşdıracaq və bizə ölkəmizin səhiyyəsinə texniki dəstək verəcəkdir. Tək Bakıda deyil, regionlarda da bildiyiniz kimi vaksinasiya prosesi sürətli şəkildə aparılır və bu işin daha optimal, daha sürətli şəkildə yüksək səviyyədə təmin olunması üçün bu avadanlıqların təhvil verilməsi bizim işimizə daha müsbət təsir edəcək. Və nəticədə də həm kənd məntəqələrində, ərazi bölgələrində bu xidməti ən yüksək səviyyədə təşkil eləməyimizə dəstək olacaqdır. Və hal-hazırda stasionar müalicə alan xəstə sayımız kifayət qədər azalır ki, bu da reanimasiyada yatan və somatik şöbədə yatan xəstələrin də mütənasib olaraq azalmasına səbəb olur. Reanimasiyada yatan xəstə sayı haqqında gündəlik məlumatlar təbib tərəfindən təqdim olunur. Hal-hazırda 50-yə yaxın stasionar müalicə olan xəstəmiz var və hər birində vəziyyəti stabilləşməyə doğru gedir və qısa müddətdə də bu xəstələrə evə yazacaq. Avadanlıqları həm də xüsusi dizayn edilmiş 122 portativ peyvənd daşıyıcısı, rəqəmsallaşdırma və nəzarət mexanizminin gücləndirilməsi məqsədilə 102 kompüter, 79 printer və 79 enerji qaynağı cihazı da daxildir. Avropa İttifaqının maliyyələşdirdiyi və Ümumdünya Səhiyyə Təşkilatının həyata keçirdiyi COVID-19 peyvəndlərini dəstək layihəsi çərçivəsində yapıldı. Ümid ediyoruz ki, bu verdiğimiz avadanlıqlarla hem peyvendlerin insanlara ulaşması daha sağlam bir şekilde ve tehlikesiz bir şekilde olacak. Şu anda dünyadaki bütün COVID vakalarının neredeyse yarısı Avrupa bölgesinde çıkıyor. Bazı ülkelerde, özellikle Şarkı Avrupa ülkelerinde vakaların artmasının nedeninin omikron olduğu söyleniyor. Biliyorsunuz omikronun yeni ştamları da ortaya çıktı, B1, B2 diye. Bu B2 ştamının daha da fazla hızlı bir şekilde yoluşturduğu insanları biliniyor. Azerbaycan'a gelince peyvendlenme devam ediyor. 48%'in üzerine çıktı tam peyvendlenme. Bu iyi bir şey. Fakat biz biliyorsunuz 70% civarına hedefliyoruz. Ümit ediyorum ki şu ana kadar hiç peyvend almamış olan 65 yaş üstü insanlar, hamile kadınlar mesela, bunların mutlaka peyvendlenmesi, yanaşı hastalığı olanların, yeniden herkesi davet ediyorum. Lütfen peyvend kabul edin. Təhvil verilmiş avadanlıqlardan düzgün istifadənin təmin edilməsi məqsədilə yerli tibb müəssisələrinin əməkdaşları üçün müvafiq təlimlərində keçirilməsi nəzərə tutulur. Azərbaycan hökumətinə pandemi ilə mübarizədə əldə etdiyi nailiyyətlərə görə təşəkkür edirəm. Ən əsas da vaksinasiyada yüksək nəticə əldə edilib. COVAX proqramı çərçivəsində Azərbaycan üzərinə düşən vəzifələrin öhdəsindən layiqincə gələ bilib. Bu çərçivədə Avropa İttifaqının Azərbaycana təhvil verdiyi avadanlıqlar da məhz həmin nailiyyətlərə xidmət edir. Burada gördüyünüz avadanlıqlar yüksək texnologiya malikdir. Bunun istifadəsi üçün təlim keçmiş heyət önəmlidir. Martın sonunda da 2 milyon vaksin gətirilib. Bundan sonra da Avropa İttifaqı Azərbaycana öz dəstəyini davam etdirəcək. Qeyd edək ki, aprel ayının sonlarında Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyi tərəfindən daha 500 peyvənd daşıyıcısı təbibə təhvil veriləcək.